Ukrayna əhalisi müharibə ilə yanaşı həm də kəskin istilərlə mübarizə aparır. Zərbələr nəticəsində ərazilərin enerjisiz qalması isə vəziyyəti daha da çətinləşdirir. Sərinlənə bilməyən insanlar alternativ yollar axtarırlar. Rusiya ordusunun aramsız zərbələri nəticəsində elektrik enerjisiz qalan Ukrayna sakinləri yayın gəlişi ilə hökm sürən qızmar isti ilə də sınağa çəkilirlər. Üçüncü ildir müharibə şəraitində yaşayan Ukraynalılar yeni reallığa uyğunlaşmağa çalışırlar. Həkimlər belə hava şəraitində evdə qalmağı tövsiyə etsələr də, sakinlərin bir hissəsi sərinləmək üçün fəvvarələrə üz tutur, digərləri isə ağacların kölgəsinə salınırlar. Məlum vəziyyətə görə kondisionerdən istifadə etmək mümkün olmadığına görə sərinləmək üçün təbiətə, kölgəli ərazilərə üz tuturuq. Ancaq biz daha ağır sınaqlardan keçmişik. Bu müvəqqəti çətinliyin də öhdəsindən gələcəyimizə inanıram. Hökm sürən isti və artıq 3 ildir davam edən müharibə sağlamlıq problemləri ilə bağlı narahatlıqları da artırır. Təəssüf ki, kondisionerdən istifadə edə, otaqları sərinlədə bilmirik. Bu səbəbdən insanlar həm çöldə, həm də evlərində daim yüksək temperatura məruz qalırlar. Şübhəsiz ki, müharibə dövründə yaşadıqlarımız gələcəkdə ürək damar və digər xroniki xəstəliklərin çoxalması kimi fəsadlara yol açacaq. Yaranmış vəziyyətdə kafe və yeməkxana kimi kiçik və orta müəssisə sahibləri də çox çətinliklə üzləşirlər. İstidə mətbəxtə işləmək demək olar ki, dözülməzdir. Burada hava yalnız kiçik ventilator vasitəsilə soyudulur. Gün ərzində elektrik enerjisi demək olar ki, olmur. Bizim üçün bu şəraitdə işləmək çox çətindir. Burada müxtəlif çeşidli xəmirlərdən fərqli çeşiddə şirniyyatlar hazırlayırıq. Belə hava şəraitində isə mətbəxtdə işləmək dözülməz olur. Ukrayna Hidrometeorologiya Mərkəzinin məlumatına görə, ölkə ərazisində yüksək temperatur daha bir neçə gün davam edəcək. Avqustun ortalarından havanın hərarətinin tədricən enməyə başlayacağı gözlənilir.